Bu həftə yenə Instagramda siz suallarınızı yazdınız. Biz onları seçdik, qonağımız isə şəxsən cavablandırdı. Amma sualları yazarkən biraz ehtiyatlı olun, çünki profil ünvanınız ekranda yazılır. Bəli, bəli, səndən deyirlər. Bu dəfə mənə gələn suallara mən çox doğru, düzgün cavab verəcəm. Siz uşaq olanda ananız rəhmətə gedib, heç yuxunuza girib məsləhət veribmi? Ən çox həyatda arzum odur ki, ölümümə son bir gün qalsa belə anamın yuxuma girməyini çox istəmişəm. Təəssüf ki, girməyib. 10 ildən sonra özünüzü necə görürsünüz? 10 ildən sonra özümü 43 yaşımda belə özümü çox gözəl, baxımlı, təravətli, elə bugünkü kimi bir güclü bir xanım kimi görürəm. Adətən sənəti olmayanlardan yazırlar. Sizin ki sənətiniz var, bəs niyə bu qədər şəxsi həyatınızdan danışırlar? Bəli, sənəti oldu, olmadı, efirdə olan insanın, tanınan bir şəxsin hər zaman dalıca danışarlar, onun haqqında yazarlar. Bu sənətə baxmır. Aktrisaya da yazırlar, jurnalistlər üçün də yazırlar. Amma qaldı ki, şəxsi həyatıma hər dəqiqə toxunmaqları, bu da yəqin ki, mən onlara bir reyting verirəm. Niyə özünüzü hamıya bu qədər sübut etmək məcburiyyəti hiss edirsiniz? Xeyr, mən sübut etmirəm, mən göstərirəm. Mən müğənniyəm, müğənninin həyatı bütün adi sıravi insanlara maraqlıdır. Yaşam tərzi, geyimi, idarə etdiyi avtomobili, evladları, həyat yoldaşı, sənəti. Artıq belə bir şey var ki, sənətdən çox insanlar müğənninin şəxsi həyatını daha çox araşdırırlar və daha çox onlara maraqlı gəlir. Günlərin bir günü sevdiyiniz şəxs desə ki, bəsdir, otur evində, toylara getmə, bəs sənəti seçərsiz, yoxsa onu. Heç düşünmədən deyirəm, səmimi etiraf edirəm ailəmi. Heç evladlarınıza əl qaldırmışsınız, əlbəttə səhvi olanda, dərslərinə yubananda, səhlənkarlıq edəndə qızıma bir neçə dəfə normal bir ana kimi əl qaldırmışam. Toyumda pulsuz bir saatlıq iştirak edərsiniz. Əslində, bu bir çoxları deyir, hə? Mən bölgələrə söz vermirəm, uzaq yerlərə söz verməmişəm. Belə anlar olub, 1-2-3 dəfə olub. Hətta fanatım olub, xəstə uşaq olub, xahiş edib, ad günü olub. Mən getmişəm, yarım saat iştirak edib, onun könlünü xoş edib çıxmışam şəhərdə. Amma bölgələrimizə söz verməmişəm yorğunçuluğumu nəzərə alaraq. BMW X6-nı fanatlarınızdan birinə hədiyə edərdiniz. BMW X6-nı mənə sevgililər günündə həyat yoldaşım hədiyə etmişdi. Təəssüflər olsun ki, onu satmışıq, artıq yoxdur. Amma yalan deyərəm, maşını hədiyə etməzdim. Dəyərli bir ətir deyim, dəyərli bir saat mı deyim. Hansısa bir oğlan bəy olarsa ona gözəl bir geyim, kurtqa mı deyim, belə bir şeylər hədiyə etmişəm və edərdim. Özünüzü tələb olunan müğənnilər arasında neçənci görürsünüz? Hal-hazırda ən öndə olan ifaçı elə özümün. Bunu hər kəs görür. Əminsinizmi, sevdiyiniz qədər sevilirsiniz? Əmin olmasam bu qədər sevmərəm. Çünki mən özüm sevgiyə, səmimiyyətə, diqqətə önəm verən xanımam. Ona görə də sevdiyimi, məni, məndən daha çox sevdiyini bilirəm ki, mən bu qədər sevirəm. Mən sənin xəstənəm. Yusif, çox sağ ol. Arıqlamışsınız, gözəlliyiniz itib. Bax, bunu burada səhv edir. Əslində, düzdür, məni hər kəs tontoş tanıyıb.
Ola bilər üzdən arıqlaya bilərəm, amma mən 10 kilo çəki atmışam, düzdür. Bu mənə belə yaraşır deyə bilərəm. Həyatda çətin anlarınız olubmu? Deyim ki, əziyyət çəkəcəyim bir anlarım olmayıb. Çox şükür Allahıma, əziyyətsiz insan yoxdur, amma çabama görə qalib gəlmişim. Özünüz gəncsiniz, amma böyük qızınız var. Neçə yaşında ailə qurmuşsunuz ki? Demək olar ki, 18 yaşımda dünyaya gəlib, 2003-cü ildə. Artıq özümün 34 yaşım var. Gənc olmamın səbəbi də xanım nə qədər baxımlı olsa, xanım özünə nə qədər fikir versə, o qədər də gənc görünər. Bütün xanımlara deyə bilərəm ki, ev xanımlarımızın özlərinə hər zaman bax, belə baxımlı olsalar, elə həyat yoldaşları da hər zaman onları sevər. Niyə bəzi paxıllı insanların sizi bu qədər gözü götürmür? Əslində, paxıl insan yoxdur. Egoist insanlar var, qəbul etməyən insanlar var. Kiminsə uğuruna sevinməyən insanlar özlərinlə məşğul olsalar, özlərində çaba etsələr, çalışsalar, heç o içlərindəki paxıllıq, içlərindəki o egoistlik olmaz. Bəzi pis şərhlər yazanlar var. Bu kimdir, bu nəçidir? Məncə bir balaca başlarını çöndərib özlərinə baxsalar, özlərinə başları qarışsa, qarşıdakı insana baxıllıq etmək heç onların yadına düşməz. Hansı müğənnidən zəhlən gedir? Görən gözün yoxdur onu. Mən səmimi deyəcəm, mənim son bir ilə qədər, son 8 aya qədər bütün müğənniləri sevmişəm, hər birini sevmişəm, hər birinə hörmətim var, padruqam yoxdur. Amma bu şov biznesdə son zamanlarda bəzi bilənlər var ki, mənim bir xanımdan qəlbim çönüb, bir xanımdan daha çox nifrət edirəm insanlıq etmədiyinə görə. Onu da hər kəs bilir ki, haçansa Şəbnəmin əlinə düşsə, elə kamera önü də olsa onu ayağının altına alacaq. İlk vaxtlar efirlərə çıxmağınızda hansısa məşhurların köməyi olubmu? Əlbəttə. Əlbəttə, mən bunu dəfələrlə vurğulamışam. Mənim ilk dəfə sənətdə əlimdən tutub efirlərə çıxaran Tacir Şahmaloğlu olub və elədir ki, var Könül Kərimova olub. Sevdiyiniz şəxs neçə saat gec zəng vuranda darıxırsınız. Sevdiyim şəxs əvvəla gün ərzində evə bir 5 dəfə girib çıxır desəm, yalan olar. Bir 3 dəfə Əli üçün, mənim üçün, abedini də, ujunlu da, hamısını bizim üçün gəlir də, gedir də. Həyatda hər şeyi pulla ölçürsünüzmü? Həyatda hər şey deyirlər ki, pulla ölçülmür. Amma elə şeylər var ki, bəli, pulla ölçülür. Pulun olmasa heç kimsən. Biraz daha təbii və səmimi olun. Canım mənim, sən mənim təbii, səmimi olmadığımı efirdən görə bilərsən, sənə o cür gələ bilər, amma efirdə necəyəmsə həyatda da o cürəm. Bəzi insanlar kimi efir qarşısında iki rol oynamıram, efirdə mələk olub, çöldə şeytan olmuram. Yəni, bu mənlik deyil. Konsertinizdə sizinlə duet oxumuşdum. Kasıb qızam arzumu həyata keçirib, mənimlə bir mahnı duet oxuyarsınız. Yenə də hansısa bir konsertim olarsa, gələrsiz, mən sizi səhnəyə dəvət edərəm. Bəli, niyə də olmasın, duet oxuyarıq, orada da oxuyarıq. Amma mən sənə orada dedim ki, sənin səsin o deyil. Ailə qursan, elə ərçörəyi yesən hamısından yaxşıdır. Estetik əməliyyat etmişsinizmi? Mənim estetik əməliyyata ehtiyacım yoxdur, çox şükür Allah. Hələ indiyə qədər də nə burun, nə yanaq, nə dodaq, heç bir yerimdə estetik əməliyyat, nə botoks, belə bir şeylər yoxdur. Üçüncü övladı dünyaya gətirmək istəmişsinizmi? Ola bilər. Mən uşaqları çox sevirəm. Özüm tək böyümüşəm, bacım, qardaşım olmayıb deyə. Həmişə demişəm ki, mənim evladlarım nə qədər çox olsa, mən o qədər xoşbəxt olaram. Ona görə də üçüncü evladı düşünürəm. İnşallah bu xəbəri də tezliyinə eşidərsiniz.